Dəyərli izləyicilər, bir qədim şərq rəvayəti var. O rəvayətdə deyilir ki, bir gün müəllim, ustad müəllim öz şagirdləri ilə başqa bir məmləkətdən keçərkən, kənardan bir qadının üç qəbir arasında oturub ağladığını görür. Ustad müəllim şagirdlərinə deyir ki, o qadına yaxşı baxın. O, öz şir parçalayan ərinin məzarı üstündə ağlayır və onun yanındakı məzarda qardaşlarının məzarıdır və onları da müxtəlif vaxtlarda şir parçalayıb yiyib. Ustad sözünü bitirəndən sonra bu tələbələri gəlib həmin qadına çatırlar, salamlaşırlar və ondan nə baş verdiyini soruşurlar. Qadın müəllimin dediklərini eynən təkrarlayır, deyir ki, mən bu həyat yoldaşımdır, keçən il burada şir parçalayım onu, onun yanında dəfn etdiyim isə qardaşımdır. 2 il əvvəl onu şir parçalayıb, bu bir tərəfdə məzarda uyuyan da qardaşımdır, onu da daha arxadakı ildə şir parçalayıb. Tələbələr, şagirdlər təəccüblənirlər və qadından soruşurlar ki, ay qadın, bir halda ki, siz görürsünüz, hər il şir sizin bu nəslinizə bu cür təlafatlar verir, sizin əzizlərinizi parçalayıb, bəs burada niyə yaşayırsınız, niyə başqa yerə köçmürsünüz? Qadın ona bir kəlmə cavab verir, deyir, çünki burada ədalət var. Qadın deyir ki, çünki burada ədalət var. Bu hikmətdən biz görürük ki, ədalət nə dərəcədə qiymətli bir şeydir ki, insanlar öz əzizlərinin, öz doğmalarının şirlər tərəfindən, vəhşilər tərəfindən parçalanıb yeyilməsinə dözür, amma ölkələrin tərk eləmirlər. Ona görə ki, həmin yaşadıqları yerdə ədalət var. Hesab edirəm ki, ədalətin necə gözəl bir şey olduğunu biz mübahisə etməməliyik və bu barədə mənim uzun-uzun danışmağıma da ehtiyac yoxdur. Hər birimiz ədalətin, ədalətli cəmiyyətin nə qədər vacib olduğunu, lazımlı olduğunu, qiymətli olduğunu bilirik. Amma problem burada nədir bugün bizim Azərbaycanda? Hamının bu istədiyi, arzuladığı ədaləti bəs cəmiyyətdə, dövlətdə necə bərqərar eləmək olar? Bax, çətin və üzərində düşünülməsi məqam bundan ibarətdir. Bu barədə alimlər, mütəxəssislər qalın-qalın kitablar yazıb ədalətin necə qurulması ilə bağlı. Mən onlardan söz açmayacağam. Ədalətli cəmiyyətin kitablarda, nəzəriyyələrdə necə qurulmasını çoxlu şərh edilsə də praktikada var. Yəni, gözümüzün önündə nümunələr var ki, o nümunə tətbiq olunub. Yəni, kitabda çox nəzəriyyələr yazıla bilər. Çox gözəl şeylər göstərilə bilər, amma o həyata keçirilmirsə, reallaşmırsa, onun bir o dərəcədə qiyməti də qalmır. Amma bugünkü dünyada biz baxsaq, Avropa məkanı ədalətli cəmiyyət sayılır. Yəni, orada insanlar digər yerlərdə yaşayan insanlardan daha az ədalətsizlikdən əziyyət çəkir. Yəni, biz gəlin birinci ədalətin də tərifini verək ki, bu ədalət ümumiyyətlə nədir, danışırıq, axı bu təkcə adam adı deyil. Ədalət, qısa şəkildə tərifini versək, bir qrup insana haqqı çatan şeydən məhrum etmək, bir qrup insana isə haqqı çatmadığı halda bir çox şeyləri lütf etməkdir. Yəni, sizin haqqı çatan şeyi sizə vermirlərsə, bu ədalətsizlikdir. Eyni zamanda siz haqq etmədiyiniz halda sizə bir şeyi lütf edirlərsə, bağışlayırlarsa, verirlərsə, bu ədalətsizlikdir. Yəni, kobud şəkildə bunu ifadə eləsək. Avropa cəmiyyəti bu problemi həll edib. Bəli, hər şey şərtidir, mütləq heç bir şey yoxdur, amma müqayisədə Avropa bu ədalətli cəmiyyəti qurub, nəyin hesabına qurub? Hüququn aliliyi, qanunun aliliyi, qanuna rəyət eləmək yerindən məhkəmələrin obyektiv, ədalətli iş prinsipini tətbiq etməklə məhkəmələrdə. Azərbaycanda bax, bu yoxdur. Bizim dilimizə aynəsin vasitəsilə düşən bir söz var da, yəqin hamımız xatırlayırıq. Qanun şah deyil, şah qanundur. İndi bizim Azərbaycanda əslində elədir. Əslində, yəni reallıqda o ifadə belədir ki, şah qanun deyil, qanun şahdır. Amma Azərbaycan çox təəssüf ki, tərs bir yol tutub, şahı qanun eləyir və bu bizim ədalətli cəmiyyət qurmağımıza ən böyük zərbədir. 11 aprel seçkisinin ən böyük təhlükəsi budur ki,
Azərbaycanda ədalətli cəmiyyət qurmaq istiqamətində cəhdlərin başına rejim qüvalt endirir, zərbə endirir. Yəni, hər hansı bir insanın və yaxud da İlham Əliyev olsun, qeyri biri olsun, Azərbaycanda şah olması, sonsuz səlahiyyətlər əldə eləməsi, kef istəyən qədər, arzuladığı qədər hakimiyyətdə qalması şahlıq rejimidir və şahlıq rejimi qanunları ayaq altına atır, eyni zamanda ədalətli cəmiyyətin qurulmasını mümkünsüz edir. Bax, buna görə azərbaycanlılar ədalətli cəmiyyət arzusundadırlarsa, ədalətin ölkəmizə də gəlməyini istəyirlərsə, həyatımıza da gəlməyini istəyirlərsə, gərək ictimai-siyasi proseslərdə aktiv olsunlar, laqeyd qalmasınlar. Bəli, mən başa düşürəm ki, dəyərli izləyicilər, hökumət, hökumətin təbliğatçıları, eləcə də təxribatla məşğul olan media orqanları insanlarımızı ruhdan salmaqdan ötürü tez-tez belə deyirlər ki, əşi, rüşvət hər yerdə var, dünyanın hər yerində ədalətsizlik də var, quldurluq da var, cibəgirənlik də var və s. Bu doğrudur. Həqiqətən də bizim indi nisbətən ədalətli saydığımız Avropa ölkələrində də oğurluq, quldurluq və başqa ədaləti zərbə altında qoyan neqativ hadisələr olur. Amma fərq ondadır ki, birincisi, nisbət nədən ibarətdir? Məsələn, 1000 nəfərin neçəsi Avropada oğurluqla, quldurluqla, yalanla və s. bu kimi işlərlə məşğul olur, bizdə neçəsi məşğul olur? İkincisi, belə hal aşkarlananda Azərbaycanda həmin adamlara münasibət nədən ibarət olur? Avropada nədən ibarət olur? Məsələn, mən indi Fransada yaşayıram. Fransada da üzə çıxır ki, bəzən hansısa deputat çirkin işlərə qurulşanıb. Məsələn, rüşvət alıb. Belə bir adamın demək olar ki, siyasi bioqrafiyası bitir. O adamlara heç bir cəmiyyətdə heç bir etimad qalmır. Məhkəməyə çəkilir. Aldığı rüşvətlər də gözündən gətirilib büdcəyə oturulur. Eyni zamanda o adamın hər hansı bir ictimai-siyasi fəaliyyəti mümkünsüz olur. Amma Azərbaycanda biz bunu görmürük. Azərbaycanda kiçik çaplı, nə bilim, xəstəxanada hansısa ferşil, nə bilim, bələdiyyədə hansısa bir işçini cəzalandıra bilərlər. Amma yüksək səviyyəli məmurların rüşvət alması nəinki ayıb sayılır, hətta onlar üçün bir fəxarət verici bir hadisədir. Və yaxud onlar cəzalananda belə cəzaları formal sayılır. Formal, yüngül cəzalarla onlar ötüşdürülüb keçir və müəyyən bir period keçəndən sonra təzədən gətirib hakimiyyətdə otururlar, müxtəlif vəzifələrdə otururlar. Ədalətli cəmiyyətdə, hüququn işlədiyi cəmiyyətdə isə belə olmur. Orada qanun pozula bilir, hər hansı bir tutaq ki, alman, fransız, ingilis vətəndaşının qanunu haqları pozula bilər, amma o adam əmindir ki, məhkəməyə gedib haqqın əldə eləyəcək. Siz çoxlu nümunələr bilirsiniz ki, Avropa ölkələrində sıravi vətəndaş prezidentə də qalib gəlib məhkəmədə, baş nazirə də, eləcə də müxtəlif rütbəli məmurlara məhkəmədə məğlub eləyiblər. Azərbaycanda biz bunu təsəvvür eləyə bilirikmi? Azərbaycanda məhkəmələr, yəni ədaləti bərpa eləyən əsas orqanlar tamamilə sifarişlə və pulla işləyirlər. Yəni, rüşvət verməklə adam ölümündən tutmuş ən ağır cinayətə qədər Azərbaycanda məhkəmələr vasitəsilə onu öz xeyrinə rüşvət müqabilində həll eləmək olur. Və bu, Azərbaycanda bizim həyatımızı zəhərləyən faktordur və ümumiyyətlə, ədalətsizlik bizi insan kimi formalaşmağa mane olan, əzən, həyatımızı zəhərləyən ən böyük problemdir. Bunu biz maksimum dərəcədə çalışıb aradan qaldırmalıyıq. Və bu istiqamətdə görüləcək işlərdən biri Azərbaycan müxalifətinin martın 10-una təyin elədiyi mitingdir. O mitingin səbəbləri, tələbləri haqqında çoxlu danışmaq olar və bugünə qədər də danışılıb. Amma o mitingin başlıca şərti ondan ibarətdir ki, bizim ölkəmizə ədalət gəlsin. Bizim cəmiyyət ədalətlə idarə olunsun. Bizi seçən insanlar, bizim seçdiyimiz insanlar adil insanlar olsun və seçki özü ədalətlə keçirilsin. Bax, bu mitingin başlıca amalı, məramı ondan ibarətdir ki, bizim ölkəmizə ədalət gəlsin. Ədalət barəsində çox danışdım, bəlkə də təkrarçılıq elədim, üzrlü sayın və mənim danışdıqlarım ağlıza batdısa, bu fikirlərlə razı oldunuzsa, 10 mart mitingi və ümumiyyətlə ondan sonra bu istiqamətdə keçirilən proseslərdə fəal olun, mövqe göstərin ki, ölkəmiz də artıq
bu qara zülmətdən işıqlığa çıxsın. Sağ olun.